İlerikdə fermi akşam saatlerinde canavarlar hücum çekib, qoyun quzuya gənim kəsilən bu yırtıcılar sahibkarlara xeyli ziyan vurublar. Hadisə Lerik rayonunun 40-cı kilometrliyində yerləşən sahibkar Nizami Məlikova məxsus fermada qeydə alınıb. Evdə yatmışam, bir də ayıldım ki, gördüm ki, qoyunlar ürükürlər, oyandım ki, qoyunlar gördüm ki, qaçıb gedib. Ondan sonra girdim içeri, gördüm, birin burada, birin orada, öldürüm. Sahibkarın sözlərinə görə hadisə zamanı ərazidə 3 canavar varmış. Hava qaranlıq olduğundan nəzarətçi tək başına qoyunları canavarın cəngindən ala bilməyib. Gəldim, gördüm arça 10 baş qoyunu canavar yiyib, 10 başını yaralayıb. 5 baş haqda da bir məlumat yoxdur, gəzmiş amma tapa bilmirik. 3000-ə yaxın ziyan dəyib də. Artıq baytarlıq mütəxəssisləri ərazidə zəruri tədbirlərə başlayıblar. Yaranlara quduzda aid peyvənd aparırıq. Əgər peyvəndən sonra ola bilər, bunlardan ölən də olsa onun kətindən istifadə eləmək olmaz. Cəsədlər, ölmüş heyvanların cəsədləri zərəsləşdirib bastırılır. Kəndlilər canavar və çaqqalların sayının son günlər xeyli artdığını və onların ev heyvanları ilə yanaşı insanlara, azyaşlı uşaqlara da hücum etdiyini deyirlər. Ov tüfəngindən istifadəyə görə cərimə tətbiq ediləcəyindən ehtiyat edən sakinlər əziyyətlə bəslədiyi heyvanlarını yırtıcıların hücumundan qorumaq üçün ov tüfəngindən istifadəyə icazə verilməsini istəyirlər. Kənd sakinləri canavarları öldürmək üçün deyil, heç olmasa qorxutmaq məqsədi ilə tüfəngdən havaya atəş açmağa icazə verilməsinə görə aidiyyatı qurumlardan kömək istəyirlər. Aytən Sakitqızı, Hicran Şükürov, Lerik.